Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Uzun sürən fasilədən sonra Lamiya Çerpanovanın təqdimatında Yad Xəbər yenidən efirdədir. Bir neçə il öncə yerli televiziya və radiolarda Sevil Yaşayış Massivinin reklam kampaniyasına start verildi. Sevil Massivi MTK müştərilərə çox sərfəli şərtlərlə böyük miqyaslı layihə təqdim etmişdi. O layihəyə əsasən, əhaliyə çıxarışlı torpaq sahələri və bina evləri təklif edilmişdi. Lakin sonra Sevil Massivi MTK-nın təsisçiləri vergidən yayınma və dələduzluqda ittiham olunaraq toplam 17 il həbs cəzası aldılar. Ancaq təbii ki, ən böyük ziyan vətəndaşlara dəydi. Zərər çəkmişlərin şikayəti üzrə baxılan məhkəmə isə nə hikmətdirsə aylardır yekun qərar verməkdə çətinlik çəkir. Hətta dəfələrlə təyin olmuş məhkəmələrin vaxtları dəyişdirilir. Bu halsa vətəndaşların haqlı narazılığına səbəb olur. Zərər çəkən vətəndaşların Sumqayıt Apellyasiya Məhkəməsindən istəyi isə onlara dəymiş maddi ziyanın kompensasiya olunması və ya vaxtı ikən pul verib aldığı əmlakların onlara geri qaytarılmasıdır. Doluyurlar adamı. Məhkəməyə gəlmiş ki, ayın bu günə təyin olmuşdu məhkəmə saat 3-də. İndi gəlmiş ki, cəmaat zərər çəkənlər də olsa. Gördülər ki, cəmaat çoxdur. Məhkəmə adamları cəmaatı doluyur. Rayondan gələnlər var. Ayın 7-sinə təyin edilir, 7-si də bazar gününə düşür. Bazar günü Azərbaycanda harda iş var ki? Məhkəmələrin vətəndaşları süründürməyi nə birinci, nə də sonuncu haldır. Sumqayıt Apellyasiya Məhkəməsi artıq aylardır ki, vətəndaşların şikayətinə baxmır. Yəqin xatırlayırsınız, 5 il öncə yerli televiziyaların birində Sevil MTK-ya aid Sevil Yaşayış Massivinin reklamı gedirdi. MTK vətəndaşlara sərfəli qiymətə torpaq və bina evləri təklif etmişdi. Qiymətlərin münasib olması minlərlə vətəndaşın əmlak sahibi olmasını asanlaşdırdı. Lakin müəyyən vaxtdan sonra MTK-nın rəhbərləri dələduzluq maddəsi ilə ittiham olundu və toplam 17 il həbs cəzası aldılar. 3000-dən çox vətəndaş isə həm pulundan, həm də əmlakından oldu. Zərər çəkmişlərin şikayəti üzrə davam edən məhkəmə isə 5 ildir ki, yekun qərar verə bilmir. 5 ildir ki, məhkəmə gedir. 5 ildir məhkəmə gedir. Ağır cinayətlərdən tutmuş indiyənə kimi. İndi də gəlmişik Sumqayıt Apellyasiya Məhkəməsinə. Sumqayıt Apellyasiya Məhkəməsi də demək olar ki, az qala 1 ildir gedir. İndi də bizə 3 aydır, 4 aydır məhkəmə dayandırılır. Gəlmişik, indi yenə də deyir ki, gələn ayın 3-ü, 5-i, 7-si, nə bilim. Olmaz axı belə, bu vətəndaşlar işindən, yüzündən olur. Evləri, torpaqları əlindən çıxıb. Xanım demiş, kasıb millət itirir. Gedib orada bir tikə torpaq almışıq ki, bir ev, yuva quraq girək. Elə insanlar var ki, evlərini satıb gedib, bu dəqiqə kafelərdə qab yuyur, orada da yatır, evləri, eşitləri yoxdur. Bu zülmə nə qədər dözmək olar? Nə qədər bu məmurların bu haqsızlığına dözmək olar? Qaytasınlar insanların torpaqlarını, evlərin, gedək evimizə, işimizə yerə duraq. Rezident o demətik atamızdır. Qeydimizə qalsın da. Qeydimizə. Xarici dövlətlərdə baxırıq televizora, deyirik ki, vay, bunun prezidenti görünəcə pisdir ki, cəmaatdan diqqət eləmir. Bəs bizim haqqımızda da elə danışırlar da, belə talpaları görəndə. Uşağım da elə qazancını verirdi ki, hər ayda 300 manat verirdi ki, Sevil Massivinə ki, bir torpaq alım, ailəm evi, eşim, başa da qalıb. Xayiş edirik ki, bizim bu işlərimizə gətirir. Yaxşı baxsın. Bu qədər gəlir, hər dəfə apellyasiya məhkəməsinə gəlir, hər dəfə, bu nə qədər vaxt olacaq? Bu da xərcdir. Fəhlənin cibindən gedir, heç kim cibindən gedir. Bizə dəfələrlə olub ki, apellyasiya məhkəməsi bu cəmaata deyib ki, biz sizin evləriniz haqqında heç bir, yəni ki, necə deyim, qərar verə bilməyəcəyik. Ona görə biz elə bir ki, bir növ havada qalmışıq. Biz bilmirik, biz bizə dəyən zərəri kim ödəyəcək? Bizə çox xahiş edirəm. Yəni ki, bu insanlar adından, bu kasıb cəmaat adından, möhtərəm prezidentimiz bizə köməkli eləyin, evlərimizi bizə heç olmasa qaytarsınlar. Biz onlardan bizə dəyən maddi ziyanı istəmirik. Pul onsuz da büdcədə heç pul yoxdursa da lazım deyil. Amma orada bizim üstörtülü tikililərimiz var. Bizim orada üstörtülü tikilərli, yəni ki, evlərimiz hansı var. Hansı ki, qarət olunub. Hə, hansı ki, ay sağ ol, qarət olunub, o, hamısı dağıldılıb. Heç olmasa o dağılmış evlərimizi biz yiyələnmək istəyirik. Buna görə də istəyirik ki, Apellyasiya Məhkəməsi sonda o qərarı xalqın xeyrinə çıxartsın. O, bizi sevindirsin ki, gedin evlərimizdə, yəni ki, yaşayın, tikin yaradın. Bax, biz bunu istəyirik. Biz ona görə bura yığışmışıq ki, Apellyasiya Məhkəməsi bizim xeyrimizə, bax, bu qərarı çıxartsın.
çıxartsın. Başımıza nələr gəlir, burada bazı qardaşlar hamısı danışdı, tamamilə doğru deyiblər. Bu apellyasiya, Tumqayıt apellyasiya məhkəməsinin qarşısında, bax bu qədər millətin hələ yarısı içəridədir. Onların qarşısında yenə deyirəm ki, biz möhkəm süründürməçili idik, tikilən evlər talan olunub, dağılıb, tökülüb, bizi süründürməsiyə salırlar. 4 ildir məhkəmə gedir. Heç bir ölkədə, heç bir yerdə 4 il məhkəmə gedə bilməz. Bu hara baxırıq, hara gedirik? Bu işdən yəqin ki, bu cənab prezidentin xəbəri yoxdur. Bəzi əlaqələri var, onlar bizim işimizə qoydur. Bizim hansı ki, adamlar prezidentin dələyini işləyir. Ay cəmaat, ay zərər çəkənlər, ay bizim Azərbaycan xalqının rəhbəri, prezidenti, haradasan? Gəl bizim harayımıza haray ver də. Biz alladı pulumuzu alıblar, yine məhkəmənin qabağından qoymurlar. Gəlmişim məhkəməyə. Məhkəməyə deyirlər ki, hər dəfə gələndə deyirlər təxirə salınır, pulumuzu vermirlər. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır. Universitetlər, gələcəyə sağlam düşüncəli, savadlı kadrlar yetişdirən təhsil ocaqları. Belə deyə bilərdim, o vaxt ki, universitetlərdə tələbələrdən imtahan ərəfəsi rüşvət almasaydı. Təbii ki, bütün universitetləri rüşvət almaqda itham edə bilmərəm. Bologna sisteminə keçəndən sonra rüşvət halları azalıb. Ancaq Kooperasiya Universitetini buna aid edə bilməyəcəm. Çünki universitet heç kimi və heç nəyə nəzərə almadan açıq bazar açıb. Tələbələrin semestr sonu imtahanın alacaqları qiymətləri öz ciblərinə uyğun qiymətləndirərək satır. Bundan narazı qalan və öz savadına güvənən tələbə isə etiraz edəndə onu universitetdən qovmaqla hədələyirlər. Daha sonra da biz ölkədə savadlı, peşəkar kadrların olmamasından şikayətlənirik. Bir ölkənin həkimi, memarı pulla imtahandan keçirsə, o həkim xəstənin sağlam ayağını da kəsər, o memarın tikdiyi yol 2 günə çökər. Son vaxtlar redaksiyamıza Azərbaycan Kooperasiya Universiteti barədə çoxlu şikayət daxil olur. Tələbələrin dediyinə görə imtahan ərəfəsi rektorluq tələbələrdən hər fən üzrə ortalama 150 manat pul yığır. Orta hesabla 700 manat. Bu pul təhsil haqqından əlavə ödənilən puldur. Semestrdən semestrə keçmək haqqı desək daha doğru olar. Bunu etiraz edən tələbələr isə universitetdən xaric olunmaqla təhdid olunurlar. Tələbələrlə çəkiliş etmək istəsək də çoxu müsahibə verməkdən qorxdu. Müsahibə verən tələbələr isə üzlərinin görünməməsini xahiş etdilər. Tələbələrin dediyinə görə həm universitetdə, həm də universitetin nəzdində olan kollecdə açıq bazar açıblar. Pulunu ver, qiymətini al. Maraqlıdır görəsən Təhsil Nazirliyi bu universitetdə baş verən hadisələrdən xəbərdardırmı? Heç eşitmisizmi ki, kimdənsə rüşvət istəyələr? Universitetimizdə hələ bir hal olubmu ki, hansısa bir tələbə müəllimə rüşvət versin? Yox. Amma starsiyaya verirlər. Starsiyaya da yox. Yuxarı gedir, nə dedirsə yuxarı gedir. Hansı universitetdə oxuyursunuz? Azərbaycan Kooperasiya Universiteti. Universitetinizdə rüşvət olurmu? Starsiyə istəyiblərmi? Bəli, məndən istəyiblər, mən verməmək qərarı almışdım. Vermirdim, çünki oxuyurdum mən dərsimi və məndən dolayı yolla sıxışdırmaq, starostları üstümə göndərməkdən məndən rüşvət almaq istəyirdilər. Təbii ki, səsimi qaldırdım, yəni rektorluğa dedim, məktəbin bəzi rəhbərlərinə dedim, yenə də məni dedilər ki, belə bir şey yoxdur, yenə də məni kəsdilər imtihandan. Rüşvətli sizdən kim istəyirdi, kimlə gedirdi rüşvət? Daha çox, yəni bütün siniflərdə, bütün qruplarda starostlar, yəni sinif komlar gəlir, istəyir və o bir üst təbəqəyə qalxır. Yəni şöbə müdirləri də bir üst təbəqəyə, rektorlara, rektor da bir üst təbəqəyə və axırıncı təbəqə olmaqla müdirə. Siz şikayət vermişsinizmi idarə heyətinə, rüşvət istəməklərinə bağlı, siz işləməklərinə bağlı? Bəli, vermişəm. Şöbə müdirənə birinci demişəm. Şöbə müdirə təbii mənim otaqdan xaric eləyib. Bunu bir neçə dəfə təkrar eləmişəm, müdürü də daxil olmaqla. Məni dolayı yolla sıxışdırırlar, yalandan töhmət yazırdılar, universitetdən qovmaqla hədələyirdilər. Yəni, mən məcbur olaraq səssiz qaldım. Elə olubmu ki, sizi haqsız yerə imtahandan kəssinlər? Bəli, bəli, olub. Çünki mən yenə deyirəm, səsimi qaldıran
qaldırırdım. Mən hədələyirdilər ki, səni universitetdən çıxardarıq, səni universitetdən qovarıq, balıva kəsərik. Azərbaycan Kooperasiya Universitetində bir sıra insanlar biraz imkanlı olduğu üçün onlara elə çox fərq eləmir rüşvət, çünki onlar həmişə rüşvət verirlər, onlar öyrəşiblər rüşvət. Kollecinlə bağlı bilginiz var mı? Bəli, var. Kollecdə oxuyan dostum var idi. O da oxumasa belə, o da rüşvət verir, çünki kollecdə də ən azı universitet qədər rüşvət var. Konkret adlar seçə bilərsiniz, kimlər istəyir rüşvətli, kimlər gedir, kollecdə yaşını geçdikdə? Kollecdə deyə bilərəm, mən kollecdə tanıdığım var idi. Səhv edəmirəmsə, Ramiz müəllim və bir sıra şöbə müdürləri olmaqla staroslara deyirdi və staroslara da pulu istəyirdi hər semestr. Semestrində tam dəqiq desəm, imtihan pulları kollec üçün 350, 400, 450 manat, universitet üçün də 750 manat, 800 manat təşkil edir. Bir fəndə nə qədər düşür? Kollecdə 50 manat, universitetdə səhv eləmirəmsə 100-150 manat. Universitetdə oxuyursunuz? Kooperasiya Universitetində. Oxuduğunuz universitetdə heç olubmu ki, hansısa bir tələbədən rüşvət istəsinlər? Yəqin ki, olub da. Yəni, belə açıqlamasından heç kim onu deməz. Amma belə yəqin ki, olub da. Sizdən rüşvət istəyiblərmi? Yox, hələ ki. Heç eşitmişsiniz ki, hansısa bir tələbə rüşvət verib, dərslərdən keçirsiniz? Belə eşitmişəm, qutaran uşaqlardan var bizdə. Elə eşitmişəm ki, tanış uşaqdır, istəyiblər. Nə qədər istəyiblər? Nə bilim, imtihanına görə, semestr imtihanına da görə. Nə qədər təxminən qiymət? 2 semestr 1500. Rüşvətin əsasən kim yığır, necə yığırlar? Onun tam dəqiqə olaraq mən bilmirəm, çünki hələ mənim özümə belə bir rüşvət yığılmayıb. Yəqin ki, semestrdə görərik. Sonda onu da xatırladaq ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. İndi təqdim edəcəyimiz videonu WhatsApp nömrəmizə Sumqayıt şəhərində yaşayan 1-ci qrup əlil olan Vüqar Xəlilov göndərib. Vüqar Sumqayıtda şəhid ailələri yaşayan binanın acınacaqlı durumundan şikayətçidir. Belə ki, 3 blokdan ibarət olan binanın su borusu patladığı üçün binanın zirzəmisi su ilə dolub. Su idarəsi isə problemi partlamış borunun ağzına çift çalmaqla həll etməyə çalışıb. Görüntülər izləyək. Biz yaşayırıq, demək, mənim adım Vüqardır Xəlilov, 1-ci qrup əlləm. Yaşayıram Sumqayıt şəhər, 12-ci mikro 12 mərtəbə, 96 mənzilli Qarabağ əllər və şəhid əllər binasında. Bizim demək, binaya gələn su xəttində, su xətti partlamışdı, bir neçə dəfə partlayıb bundan qabaqdı. Gəliblər bu su idarəsindən, taxtadan tüy vurublar, göz suyunun ağzını kəsildi. Çıxıb gedirlər, sonradan bir dərsəyə olur, nəysə. İndi bu səfər, bu işləri görməyə qoymadıq, durba dəyişilməlidir. Neçə metr hissəsi, 1 metrə yaxın hissəsini kəsdilər, dəyişdilər. Badvalımız da suyun içində idi. Axır ki, bizdə orla 3 bloklu binadır bizim binamız. Bir blokun suyunu bitəri ki, qurudu, çəkdilər nasosla. 2 blokun içində su qalıb. Videodan da gördüyünüz kimi, 2-ci blokun altında elektrik şişləri var. Kabellər yerdən suyun içindədir. Ona bir balaca su düşsə, bütün bina, 96 mənzil, 96 əlil şəhid ailəsinin evi işıqsız qalacaq günlərlə. Çünki bunlar bir günə, iki günə iş görəsi adamlar deyirlər. Bizi incidirlər, qardaş. Bizə kömək eləmək istəmirlər. Dövlət başçımız, cənab prezidentimizin bizlərə diqqət qayğısını hamımız bilirik. Daima əlilərə, şəhid ailələrinə, Qarabağ əlilərinə, müharibə iştirakçılarinə diqqət qayğı göstərilməsi haqqında çıxışlarına dəfələrlə qeyd edib. Lakin bu yerlərdəki bəzi qudurğan məmurlar var, rüşvət xorurla məşğul olan. Bunlar bizə kömək eləmək istəmirlər. Bunları vəzifələrə təyin olunanda, bunlar cənab prezident özün dediyi kimi, deyir, xalqın mən bir nömrəli xidmətçisi mənim. Bunlar bu xalqa xidmət kömək eləmək üçün vəzifələrə təyin eləm. Bunlar vəzifəyə təyin olunan sonra elə bil ki, bunlar öz şəxsi evləridir. Atalarından qalmağı nəyəsə, kreşloya qoyublar, nə eləyiblər. Bütün dövlətin o maşındır, puldur, hər vəzifədir, hər şeyindən istifadə edirlər, işlərinin ötəsində şey eləmirlər. Başqa-başqa rüşvət qorubla məşğul olurlar. Qapısına gedirsən idarəyə, idarədə adamı elə şey edirlər, elə bil ki, getmirsən ondan çörək istəməyə. Kişi, səni bura qoyublar, sən bizim problemləri həll eləməlisin. Neçə gündür bizim problemi həll olunmur. Dünən hər mən Facebookda statusumda videonu paylaşdım, sonra da sizlərə göndərdim. Ondan sonra
bəzi rəhbər şəxslər görüblər videonun paylaşılmasını internetdə, Facebookda. Tapşırıq elə bilmərəm su kanalın neçə gün su kanalı idarəyən rəisini bura gətizdirə bilmirdik. Axır bu günlərim tapşırıq olundan sonra icra hakimiyyətindən ciddi tapşırılandan sonra gəliblər. İndi hələ ki bir nəticə yoxdur. Danışdılar özlərini təmizə çıxartmaq, məlumatımız yoxdur, nədir. Dəfələrlə zəng edib demişəm, telefonda da danışmışam. Yalanla özlərini şeyə çıxardılar da, öz o bacarıqsızlıqlarını ötbastır eləmək. İndi bir kömək eləyəcəyik, hələ bir xəbər yoxdur. İndi sizlərdən xahiş edirik, siz də işıqlandırasınız, bizə dəstək olasınız. Ki görsünlər bu millətimiz ki, bu yerlərdə o, bu qudurğan məmurlar, bu əlləri, şahid əlləri, imtiyazlı şəxsləri necə incidirlər. Bizi belə incidən görür, sağlamlarla necə şey eləyirlər bunlar. Bax belə, bugünlük bizdən bu qədər. Əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizim WhatsApp nömrəmizə göndərin. Heç şübhəsiz ki, sizin də səsinizi eşidən tapılar.